sadəcə ifa etmirdi, həm də yaradırdı. Ürəyinin çırpıntılarını barmaqları ilə kəmana yetirərək, onun tellərində özünə məxsus əsərləri ifa edən Habil Əliyev, həm də xüsusi təqdimatı ehtiyacı olunan və yeri hər zaman verilən Habil Əliyev. Valla inanırsan qızım, belə bir büyüğün yox ümumiyyətlə. Mən hər gün elə bir hiss eləyirəm ki, o böyrümdədir, yanımdadır. Elə bilirəm, hansısa bir kravat var böyrümdə, Habil oradadır. Və yaxud da yuxudan elə belə sərsəki dururam ki, vay, Habil durub mən hələ yatıram. Çünki Habilin vaxtında da qızlar var idi, də qulluq eləyirdilər. Çox vaxtı görürsən ki, mən biraz gec dururdum, o biraz sigara çəkir. Tez dururdu, qızlar onun çayını zadını verirdi. İndi yenə o his hərdən mən nərahat eləyir. Elə bilirəm, mən yatıb yuxuya qalmışam, o durubdur. Ayılıram, görürəm ki, yuxu da deyil, ayıqam. Amma elə mənə gəlir ki, Habil durub, amma mən yatıram. 60 il birlikdə ömür sürdüyü Şərqiyə xanım deyir ki, 5 ildir aramızda olmamağına baxmayaraq, Habil müəllim bir gün belə olsa yadımızdan çıxmır. Nə bilim, inanırsan ki, qızım, belə bir dəqiqə, bir saniyə deyim ki, onun yoxluğu yaddan çıxır, yox. Hər vaxt elə bilirəm, sağdır. O gün hardan veriliş gedirdi. Elə bilirəm, saat veriliş qutaran kimi çıxıb gələcək evə. Allah haqqı, heç oradan bırak, heç. Həmişə kəmanı, ürəyi, duyğuları ilə dilləndirən Habil Əliyev məzəli lətifələri, ətrafdakılara münasibəti ilə də fərqlənirdi. Hər dəqiqəsi, hər saniyəsi söz idi evin içində, tərpəndiyi yerdə. Yəni, adi bir qonaq gəldi, qonağa da bir lətifə dedi. Bəzən deyirdim ki, Habil deyirsən, bu xətrinə dəyər onun. Deyir ki, o mən özümdən asıl döyük, gərək mən onu deyim ona. Hə, belə adam idi. Amma çox da ciddi idi. Çox ciddi adam idi. Evlatlarına qarşı da çox ciddi idi. Və Habil hər tərəfli. Hər tərəfli bir insan idi. Amma hərdən deyirdi ki, nə yaxşı bir kəmança var Şərqiyə, mən əlimdən bir iş gəlmir. Bugün Habil Əliyevin 93 yaşı tamam olur. Hər şey elə qoyub getdiyi kimidir. Çatışmayan bir tək Habil nəfəsi, Habil səsidir. O qədər o gözəl insan idi, o qədər gözəl onun rəftarı var idi ailədə, qadına, evlatlarına, onu nətər unutmaq olar, hər dəqiq gözümün qabağındadır ki, Habil bunu eləyərdi, bunu eləyərdi. Yəni, nə qədər onunla, illərlə, aylarla danışsam, yadıma düşdükcə sözü, söhbəti heç vaxt unuda bilmirəm, heç unutmayacağım da ölənə qədər. Həmişə o mənə deyirdi ki, Şərqə mən heç nə istəmirəm, bircə gündə səndən qabaq olsa mən ölüm, yəni sən ölümü görmüyüm. Deyirdim, ay Habil, elə demə, sən Allah, bu nə deməkdir? Deyirdi ki, vallahi düz deyirəm, sənə bir şey olsa, mən həmən gün elə mən də səninlə basıracaqlar, mən yəni sonra qala bilmərəm. Yəni o qədər biz səmimi, çox mehriban həyatımız olur, çox mehriban. Dəyişən budur ki, əhval ruhiyyəmiz dəyişib, əlbət ki, həmişə bu ad günündə nə bu da şadlıq olurdu burada. İndi düzdür, hamısı qəbr üstə gedib, qohumlar, qızlar, gələcəklər. Yəni, o gülüş, o sevgi həlbət ki, yoxdur. O yoxdur. Deyirlər ki, istedad sonradan yaranmır. Gərək istedadlı doğulasan. Azərbaycan musiqi mədəniyyətində məhz istedadı ilə hələ sağlığında adını tarixə qızıl hərflərlə həkk edən Habil Əliyev istər virtuoz ifaçılığı, istərsə də bir-birindən bənzərsiz dillər əzbəri olan mahnıları ilə hələ uzun illər xatirələrdə elə Habil sayağı qalacaq.